smart tipli qaz sayğaclarının ilk dəfə olaraq onların proqram təminatı, bizim mövcud proqram təminatı inteqrasiya olunmuşdur. Bu inteqrasiya da artıq uğurla tamamlanmışdır. Və növbəti həftədən dediyim kimi artıq geniş olaraq bu qaz sayğaclarının quraşdırılması, dövrü yoxlama müddəti başa çatmış qaz sayğaclarının əvəzlənməsi həyata keçiriləcəkdir. Yəni mexaniki elektron tipli qaz sayğacı quraşdırılan istehlakçıların da müraciət elədiyi tədqiqdə bildiyin rəhbəri tərəfindən də artıq müvafiq göstərişlər verilmişdir. Qeyd olunan abonentlərin də, baxmayaraq ki, bu tam olaraq yanlış bir fikirdir, amma həminki abonentlərin də mexaniki elektron tipli qaz sayğacları yeni Zener şirkətinin istehsalı olan öncədən ödənişli qaz sayğacları ilə əvəz olunacaqdır.